Salam, hər vaxtınız xeyir, gözəl sevgili izləyicilər. Mən Maqsud Mahmudov, həmişə kimsin qarşınızdayım. Hə, izləyicilər, mənə son 10 gündə deyərdim ki, başda hər gün bir 20-yə yaxın zəng olur ki, Maqsud Mahmudov, niyə tez-tez görüşmürsən? Ay, mən gözəl sevgili izləyicilərim, ay, mən bu kanalı izləyən axsaqqallar, ağbilçəklər, cavanlar, Allah səhətində problem var, ona görə çox çıxıb danışa bilmirəm. Allah bu hakimiyyətin evini yıxsın ki, 51 yaşım var. 1 il 8 aydır küçələrdəyəm. Küçələrdə yatdığımız olub, vağzallarda da. Orqanizm cavan vaxtıdır, ölür. Allah'a ama bu günlə də şükür. İnşallah biraz yaxşı olum. Hər gün 2 dəfə, 3 dəfə video qısa faktlarla, sübutlarla dostum, qardaşım Orxan Ağayevin Hüseyin TV-də verməyinə söz verirəm videolarım. Hə, izləyəcəm. Bəlkə yadınızdan çıxmışsa, mən bir iki ay bundan qabaq Bəybala Hüseynov, səhv eləmirəmsə, onun bir şikayəti əsasında Əlin Ağıyevə, Dövlət Təhlükəsizliyin rəisi, xidmətin rəisi, iradımı bildirdim ki, kişi çıxdı şikayətlə ki, səsini də qoydu Əlin Ağıyevin ki, 200 min pulu vermişəm, oğlumu işə çatdırmışam prokuraturaya və zəhərliyib öldürüblər, indi pulumu da vermir. Mən bu haqda bunu doğrudan da efirdə işıqlandırdım. Bu, böyük bir rezonansa səs saldı. Bəli, çağırdılar, kişidən izahat da aldılar. Mən istəyərdim bəzi nüanslara toxunum və bu, həmin səhv eləmirəmsə dünyasını dəyişən Azərbaycan Respublikası Baş prokuroru korrupsiya yanında, bu onun şəxsiyyət vərəqəsiydi, rəhmətliyim. Bu, həmin Allah qəni qəni rəhmət eləsin, bu onun şəkili, prokuratura vəzifəsi oradaydı. Və bu da, əzləyicilər, mən, atasının mənə verdiyi... Ondan nə deyirsən sən mən eləmə, nə deyirsən sənə yanda. Sözünü sana bulma, bayağı, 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 biri var ki, belə şeydir, ayı ayı bu var, biz yenə deyirəm də, biz, bizim o yaşımız deyil. Əlməli, mən sizə söz deyim, mənim şübhəm nədir, mənim şübhəm nədir, mən açıq istəyim də, mənim bu gün deyim sizdə. Əlməli, Quran haqqı mənim oğlumun ölümü, onun zıvan hədiyəsidir. Sən ölü yox. Yox, bax. Onu kimsə deyil, mən sənə iki oğlumun canlandırıcam. Bax, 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 Dövlət Təhlükəsizlik Xidmətinin rəisi belə danışmamalıdır. Elə bir yalvarır. Əgər düşsənsən, niyə yalvarırsan? Sənə şəraxtırlarsa, niyə çağırıb bunu araşdırmırsan? Mən bu söhbəti qoydum qırağa. Mən vaxta danışmışdım. Buradan üzümü tuturan Fuad Ələsgərova. Murtuz oğlu Fuad Ələsgərova. Prezident aparatının hüquq şöbəsinin müdürü. 45 gün bundan qabaq mən bu çıxışımdan sonra çağırdı həmin bu kişini, ölənin atası Bəybalanı, bir dənə izahat aldı. 45 günü niyə bir cavab vermişsiniz? Ya deyin, yalan deyirsən, ya da niyə cinayət işi qaldırmırsan rüşvət haqqında? Əgər deyəcəksiniz ki, ölüm güya olub İstanbulda. Burada olmayıb da, gedə orada araşdır gilən. Yaxşı, bu kişi bar-bar bağırır ki, mən Əlin Ağıyevə 200 min pul verdim. Orada da deyir, bu da mənə də oğluma zvaniyə hədiyəsi elədir. Niyə görə bunu araşdırmırsınız? Dərs ki, sən hardan bilirsən? Hə, dünənləri ayın, səhv eləmirəmsə, dünənləri ayın 19-u may. Gedir həmin Bəybala prezident aparatına, onun da mühasibəyə qoymurlar şikayətini. Dəfələrlə zəng edir ona. Və Fuad Ələsgərov, sənin şöbəndən, mən bir səs səsi qoyasam, birdən deyəsə, burada düzdür, az gəlir, mən indi
çalışacağım ki başa düşəsiz, əzizləyicilər. Gəlir səsi. Bircə dəqiqə. Niyə məhz belə? Bircə dəqiqə. Keçən ayın 20-si göndərdim. Ondan qabaqçı, baş prokurorluğa gedir. Yox, ondan qabaqçı, mənə marağımlıdır bir dənə son dəfə hükümətlə bağlı. Bəli. Onlardan icraçıdır. Amma niyə belə o qədər müddət bir aydır icraçıdır? Qarşıdılar, onun icraçı həllini, mən sadəcə məlumat verəcəm. İcra, o harda araşdırmadadır o qədər? Yəni bizə daxil olub, bizə icraçıya verilib, araşdırılır. Yəni harasa göndəriləcək, ya nəticəsi nə olacaqsa bir neçə gün sonra zəhmət olmasa əlaqə saxlayın nəticədir. Düzdür, bəlkə səs yavaş gəlir, gəlin deyim sizə. Deməli, Fuad Ələsgərov, oturmuşsan bəlkə bir 30 ilə yaxındır prezident aparatında hüquq şöbəsinin müdürü. İndiyənə kimi hansı vətəndaşın xeyrinə bir qərar vermişsən? Buradan bura sənin zəng eləyir, deməli, sizə, bu bəybala, ölənin dünyasını dəyişənin atası. Deyir ki, sizə 45 gündür mən çağırmışsınız məni, Maksud Mahmudov efirə bunu deyəndən sonra çağırıb bir saat almışsınız. Niyə görə 45 günə bir mənə cavab vermişsiniz? Hələm sizin işçisi oradan səs yazısı ilə. Düzdür mənə biraz bəlkə də eşitməliyiz, bilim mənə eşidirəm onu aydın, amma səs görürəm uzaqdan gəlir. Niyə görə sizdə deyirsiniz hələm araşdır, necə araşdır? 45 gün araşdırma olar, istintakizasiyadır. Araşdırma hələndə 10 günə də çağırırsan bəybalanı, deyirsən bir dənə oturub bura yaz, yazdı. Gedib araşdırırsan ki, ay Əlinəqiyev, sənə bunu deyir, sənə ya şərahdır, ya da sən taqsirkarsan, cinayətkarsan. Bu nə tar olur Fuad Ələsgərov, hə? Hansı indiyənə kimi sən, sənə gələn ərizələrə baxan, yüzlərlə sənə ərizə yazmışam, hə? Sənə elə ə deyirəm, ə, ə sən orada. Qardaşım Fəxri ilə paralel oxumuşam 20 nömrəli məktəbdə. İndiyənə kimi Xəzərin prokurorudur. İki eşeğin arpası bölə bilmirdi. Atoz Milli Məclisdə speaker oldu, səni ora qoydu, bunu qoydu. Kresla sizə yazılıb, yazılıb bildi, cəhənnəmə yazılsın. Niyə görə bu cəmaatı indiyənə kimi 45 günü hələ də araşdırırsınız? Bu harda görüküb? Bu hansı dövlətdə görüküb? Bu hansı məmləkətdə görüküb ki, istintaq idarəsi dövsən? Rayaddel dövsən, bantizm dövsən, KKB dövsən. 10 günə araşdırdın, çağırırlar. Niyə bəybalanı çağırıb bir izahat almamışsan? Necə araşdırırsan, hə sən? Sən bu qulaqdan bu qulağa şikayət edə bilərsən. Qətiyyən yox. Yox da qətiyyən. Bu harda belə görkü? Neyinə, siz ancaq neyinə bilərsiniz? Torba tikə bilərsiniz. Siz ancaq neyinə bilərsiniz? Adamı ortadan götürə bilərsiniz. Siz ancaq neyinə bilərsiniz? Şərlətdirib böhdanla... Şərib böhlan edə bilərsiniz də cəmaata da. Ay, kişi nə deyir sənə? Çağır, bəlkə əlin arayıb düzdür burada. Bəybalan aşağı atır. Tut bəybalanı qoy içəri. Amma səslərdən, danışıqlardan əlin əvin dairə bir yalvarır bəybalıya. Niyə? Görüm bu tutulanların, şəhidlərin, ölənlərin, qazilərin və yaxud hanım mı valideyni ilə əlin arayıb belə mi danışır? Deyir, soğan yeməmsən, için niyə yanır? Biz səninlə 20 ilin qardaşıyıq, biz səninlə dostuyuq, sən məndən şübhələnmə gedən o ölümü. Pritçom ala sən məndən şübhələnmə. Kimsə gəlib mənə desə ki, bilirsən bu sənin mənə verdiyin zvaniyə hədiyəsidir. Mən yapışarım o yoxsa, sən nə danışsa, sən neynisən? Deməli, burada 200 min rüşvət var da, bu da qorxur. Bu nə deməkdir? Yalan danışır. Maksud Mahmudov yalan danışır. Din yalan danışır. Nə vaxta kimi Fuad Ələsgərov bu haqsızlıq, nə vaxta kimi bu rüşvətxorluq, nə vaxta kimi bu hegemonluq, bu diktatura. Çünki niyə görə? Sən ondan qohumsan, bu bunun aravızda mən həmişə edmişəm Fuad Ələsgərov. Nizami Qozev, doğrudan da kişi olur kişidir. Səbirəmsə İsmailinin polis rəisidir. Şərlədilər. 6 il getdi, yatdı həbsxanada. 6 nömrəli cəza çəkmələr. Çıxdı, bəraiyyətini aldı. Vaxtı ikən istintaq idarəsinin rəisi olmadı, səhv eləmirəmsə o MVD-də. Ramin onun torbasını tikmişdi. Gəldi yenə işinə vasitələnət oldu. Sizin Ələsgərovların içində təmiz işinə məndən sadiq yanaşan hüquq mühafizə orqanında Nizami Qocayev kimi retqi kişilər olub.
Bəlkə də indi işləyir, ya işləmir. Mən Azərbaycanda olanda işləyirdi. Doğrudan da o yaxşı kişidir. Kaş Azərbaycanda Nizami Qocayev kimi polislər olardı. Nahaq iş görməyib o. Doğrudan da nahaq iş görməyib o ya. Buna da oturmuşsan orada, elə bil. Dədən sənə bağışlayıb o kreslanı. Bağışlayıb, ölənə kimi sən də otur o kresloda. Amma cəmaatın bir şikayətinə, cəmaatın bir problemini araşdır da. 45 günə sən hələ araşdırırsan. Niyə? Çünki sənin bir yerin jım-jım eləyir. Çünki Əlin Ağayev çəkişdi. Bəlkə də Əlin Ağayev səndən o qədər kompromat materiallar var ki, bir yer bir dağdar fadar əskərib. Ona görə uzadırsan. Buradan da Avropadan Maksud Mahmudov bu Əlin Ağayevin səsini yağır. Mən nə deyirəm? Bəlkə Əlin Ağayev düzdü. Mən özümdən çıxarmamışam. Bəyvala verib mənə. Mən də qoymuşam. Şikayət edib, mən nə jurnalistəm, mən nə blogerəm, mən nə hüquq mühafizəçisiyəm, mən nə bilim, nə krasnı kresləm, heç birindən deyiləm. Amma bir iş adamı kimi ağız açıb, necə başıma min dənə oyuncu açdınız, mən qaçdıma, yenə də tutub gətirmək istəyirsiniz, deyə qulağınızın dalını qoyarsınız, tutub gətirərsiniz. Mən özümü öldürərəm. Sizi kimi mundar, sizi kimi düzgünlüyü, haqqı ədaləti tapdalayan sizi kimi şərəfsizlərin mən qabağımda gəlib diz çökmərəm. Sizlər istəyir məni Süleyman Süleymanlını, Orxan Ağayevi, Qabil Məmmədovu, Manafı İmaməddini, Turalı istəyir, Məhəmməd Mirzəlini istəyir, Orduxanını istəyir, Vidadi İskəndərisi, Sevinc Osman qızı istəyir, qənimətli bizləri tutsaz. Sizlər bəlkə də, bəlkə də bu tərtər hadisələrindən pis bizlərə zülüm verərsiniz. Sizlər xoşlanmırsınız ki, sizlərin üzvizə, siz korrupsiyonun, siz rüşvətxolların üzünə sözün düzünü demək, sonu xoşlanmırsınız. Çünki sizin mayavız halallıqla tutulmayıb, haramla tutulub. Çünki sizlərin mayasında bir çoxlarının kökündə, genində, qanında erməni qanı axır. Əgər sizin qanınızda, kökünüzdə, geninizdə halal Azərbaycanlı qanı olsaydı, halal Azərbaycanlı qanı, sizlər, bax, bu oğlan soyuq torpağın altındadır. Sənin əgər, Fadil Əskərov, bu yaşda oğlun soyuq torpağın altında olsaydı, həm səndən 200 min pul alıb, həm də oğluvu ortadan itirsəydilər. Sən neyini yərdin? Bax, bunu göy gözünün qabağına, papağı çıxart qoy qabağına və sonra fikirlər, Maksud Mahmudov yalan deyir, Maksud Mahmudov təxribat eləyir. Mən nə deyirəm? 45 gün araşdırmaq olmaz da, çağır atasını, nə kişi, ayaq saqqal. Sən bizim hüquq mühafizə orqanlarına bəlkə şəratırsan, bəlkə düşdüysən, gəl bir dərdi vidi də, haçan eləmişsiniz. 50-yə yaxın teleqram vardı mənə Fadil Əskərov. Çünki səndən böyük qarqıbsədir, səndən böyük rüşvət qor, səndən böyük mühafizə orqanlarını talayan hələn prezident aparatında olmayıb. Bunu mən Maksud Mahmudov sənə deyirəm. Əziz Hüseyin TV izləyicilərim, mən sizlərə söz verirəm. İnşallah səhətim düzəlsin. Mən həmişə faktlarla, sübutlarla danışmağa xoşlayıram. Niyə gündə çıxım 10 dəfə, 15 dəfə elə belə boşa danışım, bir dəfə danışım, faktla danışım, qoy mənim xalqım, qoy mənim bu gözəl Hüseyin TV, Pas TV, Diktator, Qalibin Verişində hər çıxdığım kanalda bilsinlər ki, düzgünlükdən başqa yeri yoxdur. Nəyi deyirsən de, düz nədir, heç kəsə şər qara atmayınlar. Mən də bilmədiyim şey çıxıb, ömür boyu danışmaram. Hansı danışığımda səhv varsa xahiş edin izləyicilər. Altdan komentdə yazın ki, sən yalan danışırsan. Öpürəm hamınızı. Allah da Allah sizləri qorusun. Sağ olun.